Saltkov şəhrinin Kiçik Orqan adlı hekayəsində bir məqam var, onu müasir Azərbaycanımızla yaman oxşadıram. Grupov şəhərinə demək bir rəis göndərirlər. Şəhər halisi təzə rəisi xoşgüman və ürəy açılığı ilə qarşılasalar da onun bir keyfiyyətini heçcür həzm edə bilmirlər. Təzə rəis qara dibmaz, qaş qabaqlı idi. Onlarla danışmır, sərəfət etmirdi. Qabağına çıxanı şallaqlasa da Yeni fətlər edəcəyi barədə şəhər cəmaətinin ümidini doğrultmasa da insanlar bundan narazı deyildilər. Onların dərdi yalnız belə idi. Onlar istəyirdilər ki, rəisin üzündə xoş təbəssüm görünsün, ağzından hərədən bir məzəli sözlər çıxsın. Bəzən mənə elə gəlir ki, İlham Əliyevin yeni TikTok videoları ki, mən onları hər gün görürəm, kiçik orqandakı başı yox rəisin səhvini qətiyyətlə düzəltməyə cəhd etmir. İlham Əliyev o başı yox rəisin səfini təkrarlamaq istəmir. Cəmiyyəti, dövləti kefi istəyən kimi tarmar edir. Oğurlayır, talayır, öldürür, döyüdür, hüquq və azadlıqları tapdaladır, ancaq vətəndaşların məzəsini də kəmitir. Hər həftə onun bir-birindən ecaşkar, gülməli TikTok videoları çıxışları bizim ixtiyarımıza verilir və insanların möhtəttə qalbi onları izləməkdə a half